Reşat, görsen bizim komşu ülkeler de hamı Bəli. birbirine koşulup başsağlığı verir. İndi Bəli, Azerbaycan'a kardeş ülkeler. Bəli, indi bizə İraq Türkmən cəbhəsinin başqanı tərəfindən, Ərşad Salehi tərəfindən, Saç uzun, bəli, Şirvan Sirval Saç uzun da Sucuğun, gönderdi Gerçi bayağı. Medyasının Bəli, komşu sanatçılarla kanallar. proqram sunucusunun proqram sunucusu Sirvan Saçuzun, bəli. Biz salamlayırıq onları. Onların bizə, bəli, baş sağlığı var. Təbii ki, ekrana gətirsin Təbriz bəy, rejissorumuz mümkündür mü? Bəli, Onlar bizi həmişə bizim qəlbimizə qarışırlar. dərdimizə şərik Televiziya. çıxırlar. Çox sağ olun. Doğrudan da Türk dünyasıyıq biz. Hər birimiz bir Türk dünyasıyıq və salamlarımızı, çox sağ olunumuzu bildiririk, təşəkkürümüzü bildiririk. Və Gülayə xanıma bir sual vermək istəyirəm. Gülayə xanım, Xocalı deyəndə biz nə zaman güləcəyik? Bax, onu bilmək istəyirəm. Xocalı, çünki hər zaman Xocalı deyəndə gözümüzdə yaş olur. Mən Xocalı haqqında danışılanda ən az özümdə ola bilmirəm. Xocalı adı çəkiləndə biz o zaman güləcəyik ki, o torpaqda bir də çiçəklər bizsin. O torpaqda bir də quşlar uçsun, bir də qaranquşlar o eyvanlarda yuva qursun.